Gəncədə də şəhid valideynləri ilə oxucuların görüşü keçirilib. Mərkəzi kitabxanada Elşən Dünyamalıyev və Elşad Fəracullayevın vətən müharibəsində göstərdikləri qəhrəmanlıqlardan, şücaətdən söz açılıb. Torpağını, xalqını sevən hər iki gəncin ərazi bütövlüyümüz uğrunda canından keçərək işğalda olan torpaqlarımızın azad edilməsində pay sahibi olublar. İndi bütün şəhidlər kimi Elşən Dünyamalıyev və Elşad Fəracullayevin igidliyi, qəhrəmanlığı tarixə yazılıb. Tədbirdə şəhidlərə həsr edilən video çarxı da nümayiş etdirilir. Torpaqlarımız azaddır. Biz hər yerdə qürurla çəkilir adımız. Qürurlanırıq, evladlarımız fəxrlə, qürurla hər yerdə adları anılır. Şəhidlər ölmür, vətən də bölünmür. Vətəni biz bölə bilmərik. Şəhidlərimiz o vətənin üstündə torpağa şəhid olubdur. Allah şəhidlərimizə də rəhmət eləsin, qazilərimizə də can sağlığı versin, şəhid analarına da səbir versin, tükənməsin heç vaxtı.